Brilliant. Görürüm akşamları. Hansı rayondan? Ben çəkməyəm, aparlı aşpınamam. Görürüm ki, xəbərim yoxdur. Hansı rayondansınız? Bakıdanam, xırdalan. Keçən il, qəsəbədəki internatın açılışında. Hansı rayondansınız? Xəzər rayon, Türkən qəsəbəsində yerləşən. Heç vaxt. Görməmişsiniz, hansı rayondansınız? Yenəqədə rayonu. Rayonumuzda bu mən Nizami rayonunda heç vaxt görməmişəm deputatı. İstəyirsiniz görəsiniz. İstəyirdim görüm. Siz bələdiyyəyi nəzərdə tutursunuz yoxsa deputatı? Heç vaxt görməmişəm, nə də bilmirəm. İstəyirdim görəm, heç bir qayğısı göstərmir. Ümumiyyətlə tanımıram, heç bir qayğısını görməmişəm onu. Bəlkə mənim problemim olmur, ona müraciət eləməmişəm, bu başqa məsələ. Görməmişəm. Hansı rayondansınız? Biz Axsu. İstəyirsiniz görəsiniz, yəni problemlərimizi həll edəsiniz. Xeyr, elə bir şükür Allah, problemimiz yoxdur. Tanıyırsınız ümumiyyətlə? Xeyr, tanımıram. Siz biləsiniz, mənim Nuriyev Zakir Biləsvər rayonu Zəhmədabad kəndə. Bizim Biləsvər rayonu deputatım, mən hər dəsə bir bu deputat seçkisindən qabağı görmüşəm. Hansıyan Kazımlı olub Biləsvər rayonu deputatı. Belə şəklini görmüşəm, bir axı bu deputat seçkisi neçə il bundan qabağı olub? Artısa 1-2 il öncə olub da deputat seçir, 3 il. Onun keçən səfirki deputat seçkisində görmüşəm, bu səfir görməmişəm yana. Yəni probleminiz olub, probleminizi həll edib? Valla problem deyəndə, problemlər o qədər var ki, yəni hansı problemdir bu deputat həll edəcək, nə qədər problemlər var. Yəni, rayonda olsun, məsələn, şey fərq eləməz ya, kənddə olsun, əhalinin o qədər problemi var, amma mən yəni ki, görməm, yəni mənim elə problemim, elə bir problemim olubsa, onu deputat həll edibsə, onu mən görməmişəm. Axır zəni televizorda görmüşəm, siz yox. Tanıyırsınız? Belə yüzdən tanıyıram. Hansı rayondansınız? Aksafada. 6-cı sinifdən gördüyümdür, onu da belə uzaqdan görmüşəm. Böyük tədbir idi, məktəb üzrə aparmışdılar, onu da görmüşdüm. Tanıyırsınız? Belə üzdən belə qarşılaşıq çətin. Üzbəli gəlsin çətin heç bir... Bir dəfə yollar izlədim, onu belə. Görməmişəm. Tanıyırsınız, adını bilirsiniz? Adım yox, yəni çoxdan deyilir, mən adım bilmirəm hal-hazırda. Hansı rayonlarsınız? Axsu rayonu. Heç probleminizi həll edib görmüşsünüz? Yox, yəni əhali ilə danışığım falan heç bir şey görməmişəm, yəni məlumatım yoxdur.